ilgilenen İlham Aliyev'in Almanya'da geçirdiği görüşlere. İlham Aliyev ve Angela Merkel geosiyasi vəziyyətlərdən tutmuş Azərbaycanın əsas problemi olan Dağlıq Qarabağ münaqişəsinin həllinə dək bir çox məsələləri müzakirə ediblər. Aytən Abdullovanın reportajı. Görüşdə iki tərəfli münasibətlərin mövcud vəziyyəti və perspektivləri, o cümlədən Dağlıq Qarabağ münaqişəsinin həll yolları müzakirə edilib. Danışıqlardan sonra keçirilən mətbuat konfransında Prezident İlham Əliyev 2001-ci ildən Avropa Şurasının üzvü olan Azərbaycanın üzərinə götürdüyü öhdəlikləri vaxtında yerinə yetirdiyini deyib. Azərbaycanda insan hüquqları təmin edilir. Hər bir ölkədə problemlər var, o cümlədən də Azərbaycanda. Əsas məsələ ondadır ki, bu problemlər öz həllini necə tapır və hökumətin niyyəti nədən ibarətdir? Azərbaycanda tənqidi fikrə görə, ümumiyyətlə, fikrə görə heç kim təqib olunmur. Bir daha demək istəyirəm ki, Azərbaycanda söz azadlığı tam təmin olunub. Yüzlərlə məhfu qurum var. Ölkə əhalisinin 72% internet istifadəçisidir. Azərbaycanda multikulturalizm dəyərləri yüksək səviyyədə qorunur. Ölkə başçısı Azərbaycandakı tolerantlığa diqqəti yönəldərək vurğulayıb ki, Azərbaycanda yaşayan bütün dinlərin və etnik qrupların nümayəndələri bir ailə kimi yaşayırlar. Jurnalistlərdən birinin Prezident İlham Əliyevə reytinq ilə bağlı ünvanladığı suala cavab verən ölkə başçısı bildirib ki, Azərbaycanda keçirilən sorğulara görə reytinqi 90%-ə yaxındır. Dövlət başçısı yüksək reytinqi son illər ərzində ölkədə aparılan islahatlar, əldə edilən iqtisadi uğurlarla bağlayıb. Azərbaycanın son 11 ildə iqtisadi cəhətdən dünyanın ən sürətli inkişaf edən ölkəsinə çevrildiyini deyən Prezident, iqtisadiyyatın 3 dəfədən çox artdığını, işsizlik və yoxsulluğun 5% səviyyəsinə endiyini vurğulayıb. Prezident onu da əlavə edib ki, elə buna görə də Davos Dünya İqtisadi Forumu Azərbaycan iqtisadiyyatını rəqabət qabiliyyətinə görə 38-ci yerə layiq görüb. Angela Merkel isə ölkəsinin Azərbaycanla münasibətləri inkişaf etdirmək niyyətində olduğunu deyib, son vaxtlar Ermənistan və Azərbaycan qoşunlarının təmas xəttində atəşkəsin pozulmasına təəssüfləndiklərini bildirən kansler deyib ki, Almanya ATƏT-in Minsk qrup həmsədrlərinin fəaliyyətini yaxından izləyir və bu kontekstdə aparılan danışıqları dəstəkləyir. Azərbaycan bizim üçün əhəmiyyəti artan bir tərəfdaşdır. Nəzər alsaq ki, Azərbaycan Avropa ölkələrinin enerji təminatına böyük töhfə verə bilər. Biz cənab İlham Əliyevlə bir çox məsələlər ətrafında müzakirə apardıq. Dağlıq Qarabağ problemindən danışdıq. Biz düşünürük ki, Avropa Birliyi və Avropa Şurası bu istiqamətdə təşəbbüs irəli sürə və münaqişənin həllinə töhfəsini verə bilər. Çünki Azərbaycan Avropa Birliyi ilə əməkdaşlığını davam etdirməkdədir. BMT Təhlükəsizlik Şurasının Azərbaycan ərazilərinin işğalı ilə bağlı qəbul etdiyi qətnamələrin yerinə yetirilməməsi və Avropa ölkələrinin bununla bağlı Ermənistana təzyiq etməməsi barədə sualları cavablandıran Merkel deyib ki, bütün münaqişələr, o cümlədən Dağlıq Qarabağ münaqişəsi də yalnız sülhlə həll olunmalıdır.